İdman kimi Azərbaycanın müstəqillik rəmzlərini əks etdirən ikinci vasitə yoxdur. Ulu Öndər Heydər Əliyevin vaxtı ilə söylədiyi bu sözlərin mahiyyəti, onların məna yükü ölkədə ayrıca idman kanalının yaradılmasının zəruriliyini göstərirdi. Bu ictimai sifarişin reallaşması idmanın tərəqqisinə, onun uğurlu təbliğinə, habelə böyüməkdə olan nəslin sağlam həyat tərzinə cəlb olunmasına güclü təkan olardı. Bunun məntiqi nəticəsi olaraq, Prezident İlham Əliyev idman kanalının yaradılmasına dair sərəncam verdi. Test yayımı ilə efirə çıxan telekanal 2009-cu il fevralın 1-də rəsmən fəaliyyətə başladı. Müxtəlif maraqlı idman proqramları ilə hər gün tamaşaçıların qarşısına çıxan İdman TV fəaliyyət yoluna daha bir halqa əlavə edir. İdman sevərlərin həvəslə izlədiyi kanalımız artıq 13-cü ildir ki, üzərinə düşən missiyanı uğurla həyata keçirir. Fəaliyyətimiz dövründə müxtəlif növlər üzrə dünya, Avropa çempionatları, olimpiya təsnifat turnirləri, yüksək kateqoriyalı beynəlxalq yarışlar İdman TV ilə yayınlanıb. Onların sayı yüzlərlə, bəlkə minlərlədir. Amma təbii ki, yay və qış olimpiya oyunları, ilk Avropa oyunları, İslam həmrəyliyi oyunları, futbol üzrə dünya çempionatı, UEFA Çempionlar Ligası, Avropa Ligası və bu kimi çoxsaylı mötəbər turnirlər xüsusi çəkiyə malikdir. Bakıda keçirilən futbol üzrə Avropa çempionatı, Formula 1 üzrə dünya çempionatları, gimnastika idmanı üzrə dünya və Avropa çempionatları, eləcə də dünya kubokları və digər nüfuzlu beynəlxalq yarışlar İdman TV-də yüksək peşəkarlıqla azarkeşlərə təqdim edilib. İdman TV kanalından biz idmançılarımızın çox böyük dostluq, əməkdaşlıq əlaqələrimiz var. İdmanı sevən insanlar maraqla izləyirlər. İdman kanalının kollektivini təbrik eləyirəm. Sizə uğurlar, uzun-uzun ömür, çoxlu-çoxlu maraqlı reportaj idman sevənlərə təqdim eləyərsiniz. İdman TV-nin əsas uğurlarından biri də yüksək maddi texniki bazaya sahib olmasıdır. HD formatda yayımlanan kanalımızda texnologiyanın ən son avadanlıqlarından istifadə olunur. Bugün İdman TV ən müasir və yüksək dizaynlı studiyalara malikdir. Ötən il İdman TV üçün daha bir əhəmiyyətli hadisə yeni studiyanın fəaliyyətə başlaması oldu. Yüksək zövqlə hazırlanan studiyamız ən qabaqcıl texnoloji vasitələrlə təchiz olunub. Arxamda gördüyünüz studiyada İdman Xəbər informasiya buraxılışının gün ərzində 6 buraxılışı. Digər məkanlarda isə ümumilikdə 10-a yaxın müxtəlif mövzulu idman proqramlarının canlı yayımlanması üçün hər cürə şərait var. İdman TV-nin verilişlərində İdman Aktual, Mərkəzi Xət, İdman və Media, Bilinməyən Mən, Sports Panorama, Bayraqdar, Şahmat Klubu, Dumanlı Albion, Primero, Scudetto, Ayıldızlı Liga, Harmonia, Kort, Basketbol, Ring, Sabahın Ulduzları, Sport 103 və s. proqramlarda müasir telejurnalistikanın müxtəlif yaradıcılıq üsulları tətbiq olunur. İdman TV-nin uğurlarından biri də həftədə 5 gün yayınlanan İdman Səhər proqramıdır ki, buradan da hər səhər tamaşaçılarımıza müsbət enerji ötürülür. İdman kanalı mənim üçün çox əzizdir. Çünki Azərbaycan idman kanalının yaranandan bütün idman növlərinə yəni məxsus olan bir kanaldır. Bizim idmançılarımıza doğma bir kanaldır. Mənim məşqçilik dövrümdə idman Azərbaycandan çox oyunlara çıxmışam, çox qalibiyyətlər qazanmışam. Bu günləri idman Azərbaycan kanalı daha da inkişaf edib. Daha da ben bakıram bugün basketbol ligasına, Türkiye'deki voleybol ligasına, bize doğma olan idman növüne. Ben İdman Azərbaycan kanalını təbrik edirəm, ona uğurlar arzulayıram. İdman TV kollektivi vətən müharibəsi dövründə də üzərinə düşən məsuliyyəti lazımınca dərk edərək tarixi missiyanı ləyaqətlə yerinə yetirdi. Həftədə 2 dəfə canlı efirə gedən Qarabağ Azərbaycandır verilişində, həmçinin xəbərlər proqramında cəbhədə baş verənlər, idmançı əskərlərimizin şücayəti, qəhrəmanlığı dolğun şəkildə əksini tapdı. Müharibə iştirakçıları, şəhidlərimiz barədə sənədli, xronikal film esselər də tamaşaçı rəğbəti qazandı. Hazırda bütün Azərbaycana yayımlanan İdman TV 2015-ci il oktyabrın 12-sindən fasiləsiz, yəni 24 saatlıq iş rejiminə keçib. Bu da verilişlərin illik həcminin 6000 saatdan 9000 saata çatdırılması deməkdir. Bugün İdman TV Azərbaycan idmanının təbliğatçısı, atletlərimizin uğurlarının carçısı, eləcə də idmanımızın inkişafı istiqamətində mühüm işlər həyata keçirir. Qarşıda isə hələ böyük yarışlardan saysız-hesabsız birbaşa yayımlar, telereportajlar var.
İdman TV bundan sonra da Azərbaycan idmançılarının beynəlxalq arenalarda uğurlarının işıqlandırılması, sağlam həyat tərzinin təbliği yolunda missiyasına sadiq qalacaq. İnanırıq ki, televiziya məkanında özünə məxsus yeri olan İdman TV qarşıdakı illərdə də tamaşaçıların rəğbətini doğrultmağa çalışacaq. Yeni yaşın uğurlu olsun, Doğma Kanal.